İlk olarak Tofiq Tağızadə haqqında danışmaq istərdim. 95 yaşı tamam olur bu il. 7 oğul istərəm, Arşın Mallan və digər filmlərin rejissoru. 7 oğul istərəm filmi bilirsiniz ki, Azərbaycan kinosunda ilk western əsəridir. Ümumiyyətlə, Sovet kinosunda mövqeyi olan bir əsərdir. Və Tofiq müəllimin prinsipiallığı 70-ci ilin əvvəllərində çəkilmiş bu filmdə özünü biruzə verib. İş ondadır ki, mərkəzi komitədən o zaman tələb edirdilər ki, Gəray bəyi Komsomol Bəxtiyar öldürməlidir. Amma Tofiq müəllim buna etiraz edirdi. Hətta filmin ilk variantında Gəray bəyin özünə qəsd edərkən qəhqəhə ilə gülməsi və o müəyyən bir simvolik bir yer çəkilmişdi. Amma o yer kəsilib çıxarıldı filmdən. Tofiq müəllim israrla Gəray bəyin özünə qəsd etməsini düşünürdü və bunu həyata keçirmişdi. Qoy bu filmi lap qadağan etsinlər. Film belə yekunlaşmalıdır. Umay! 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 Komsomol, get. Sarı Şəmistana de ki, öldürdüm Gəray bəy. Qanına qəltan elədim. Çox prinsipial bir insan idi. Tofiq müəllimi Ramiz Həsənoğlu görkəmli rejissorumuz bir tamaşasında da, Ac Hərəflər tamaşasında bir aktyor kimi də çəkib. Bu məqaləni oxuyanların hamısı belə məbdəi imrazidən əlbəttə içtinab edərlər. Üzər, kasıb adamam. Mənə yazığın gəlsin. Pul da lazım deyil. Yediyin nahar ana sülü kimi halalı olsun. Nə dedin? Sən mənim məsləkimi bir nəhərə satın almaq istəyirsən, mən sənə o ixtiyarı heç vədə vermərəm. Sirdaş. İnsan nə üçünsə yaşayır, insan bilməlidir. Həyatda nə eləməlidir, nə qoymalıdır, gələcək nəsilə nə verməlidir. Əgər insan bunun üçün yaşamırsa, xalqı üçün yaşamırsa, mədəniyyəti üçün yaşamırsa, nəsə qoyub getmirsə, bu insanın yaşama haqqı yoxdur. Məlik Dadaşov bu dərəcədə xarizmatik aktyor, bu dərəcədə gözəl səsə, görünüşə malik ikinci bir aktyoru son zamanlar düşünmək hədsiz dərəcədə çətindir. Əgər bizim aramızdakı 10 illik məhəbbətin məhv olmasını istəmirsənsə, bir də belə şeylər məndən xahiş eləmə. Mən xalqa qulluq elədiyim bu 30 ildə ona xəyanət etməmişəm, etməyəcəyəm də. Məlik müəllimin kinoda və teatrda yaratdığı obrazlar həqiqətən bir sənət əsəridir, bir nümunədir gələcək nəsillər üçün. Təkcə Qəmlo obrazını xatırlamaq kifayət edər ki, siz bu aktyorun böyüklüyü, onun səsi, onun diksiyası haqqında müəyyən təsəvvürə malik olasınız. Qəmlo, axı sən bu adamları bizdən döndürəcəksən. Sana deməmişəm ki, belə işi məndən izinsiz eləmə. Kərbəlayı, valla sən onları tanımırsan. Balaca boş bıraxsan, başımıza çıxarlar. Biz ona o cür iş tapışırmışıq. Demişik, yolu qoru, atıb çıxıb gəlib. Yaxşı bəlkə Səməndəri öldürüb, əskərləri içəri bıraxıblar. Söz güləşdirmə. Yaxşı, Abbasqulu bəy gəlir. Nə tədbir görək? Kərbəlayı,
İşazı ver şimdi başını hekim. Hükümet adamı görəndə əllərim şişir Kərbəlayı. Kəs! Baş rolunun ifaçısı kimi Ədil İskəndərova mükafat təqdim edilərkən o bu mükafatdan imtina etmişdi və söyləmişdi ki onu mənim tələbəm olan Məlik Dadaşova verin. Çünki Qəmlo obrazını hədsiz dərəcədə böyük məharətlə yaradıb. Maraqlıdır. Məlik müəllimin əsl soyadı Xanbutayev idi. Amma Sovet dövrünün əvvəllərində Xan sözünü soyadında daşımaq böyük təhlükə olduğundan nəsil öz soyadını dəyişərək Dadaşov götürürlər. Bu, incisənətə çox bağlı insanlar idi. Məlik müəllimin daha bir qardaşı Salman Dadaşov müğənni idi və Dövlət Caz Orkestrinin solisti idi. O, onun Böyük Ürəyi bədii filmində də çəkilib və çox maraqlı obrazlardan birini yaradıb. Süleyman Dadaşov, Məlik Dadaşovun daha bir qardaşı, Brilliant xanım Dadaşovan atası da incisənətə çox bağlı bir insandır. Gözəl piyano ifa etməyi vardı və Allah Taala bu ailədən, bu nəsildən istedadını əsirgəməmişdi. Məlik Dadaşova çox təziqlər olunurdu. O, bir zamanlar çalışdığı Dövlət Dram Teatrının səhnəsindən uzaqlaşdırılır. Rus Dram Teatrına keçir və orada da ona təziqlər azalmır. Qəribədir. Pedagogika sahəsində də öz tələbələri ilə söhbətlər edər və onlara öz biliklərini öyrədərdi. Və deyilənlərə görə Məlik müəllim elə belə görüşlərindən birində dünyasını dəyişib. Bu il, 2014-cü ildə onun da 90 yaşı tamam olurdu. Ruhu şad olsun. Attan düş, sənə sözüm var. Sənə deyil, attan düş, düş də. Salamun aleyküm. Aleyküm salam. Bilirəm. Dərdim böyüdür. Ancaq tələsmək lazım deyil. Mənə qulaq as. Canlar. Nə dedin? Allah köməyin olsun. Hökumət evinin düz arxasında Üzeyir Hacıbəyli küçəsi 63 ünvanda bir zamanlar yaşamış və Cümhuriyyətin ikinci ilində dünyaya göz açmış bir şəxsiyyət barədə sizə məlumat vermək istərdim. Bu il onun 95 yaşı tamam olur. Söhbət Azərbaycanın görkəmli yazıcısı İsmail Şıxlıdan gedir. Yoxsa ürəyindən Sibir keçir, ha? Dalınız sağlı. Alçan! Məni vurursan, qudurğan köpəyəm! Sonu Azərbaycan təlatüm içərisindədir. Azərbaycan parlamentində və cəmiyyətdə odlu-alovlu söhbətlər gedir. Və bu söhbətlərin içərisində bir nəfər özünün xarizması ilə, özünün xarici görkəmi ilə, danışığının məntiqi ilə və böyük nitq mədəniyyəti ilə seçilir. Əsl Azərbaycan kişisi İsmail Şıxlı. Onun çıxışlarını heç zaman unutmayacağım. Və İsmail Şıxlı deyəndə İlk növbədə yadıma Dəli Kür düşür. Azərbaycan kinosunda yaradılmış
əsl kişi obrazı, Cahandar ağa obrazı. İsmail müəllim yazılarında qeyd edirdi ki, bu onun babasının prototipi idi. İsmail Işıqlı'nın əsərləri çoxdur, amma nədənsə Dəli Kür əsəri haqqında danışmaq mənim üçün daha xoşdur. Çünki bu əsərə, bu filmə mənim münasibətim tamamilə fərqlidir. Amma dəyişməz olan, bax bu, əsl Azərbaycanlı türk kişisinə xas olan xüsusiyyətdir. 1995-ci ildə dünyasını dəyişdi və bu ildə İsmail müəllimin 95 yaşı tamam olur. Onun xatirəsi hər zaman qəlbimizdə yaşayacaq və biz onu heç zaman unutmayacağıq. Bünyad Sərdarov küçəsi 24 ünvanında 2 nömrəli texniki humanitar litsey var. O, Həbib bəy Mahmud bəyovun adını daşıyır. 1887-ci ildə o, Bakıda ilk məktəbi təsis edir. Özünün məktəbini təsis edir. 1864-cü ildə Şamaxı şəhərində dünyaya göz açıb. Azərbaycanın görkəmli marifpərvər insanlarından biridir. Şəxsiyyətlərdən biridir. Özü və qardaşı Qori seminariyasında təhsil almış və Bakıya dönmüş ilk Azərbaycanlılardır. Və Bakıya gəldikdən sonra da onlar həyatımızın müxtəlif sahələrində çox marifpərvər işlər görməyə başladılar. Və Həbib bəyin Azərbaycan xalqı qarşısında olan xidmətlərindən biri də onun teatr truppası yaratmasıdır. Məhz Həbib bəy Mahmud bəyovun təsis etdiyi teatr truppası özünün ətrafında bir sıra məşhur aktyorları, o zamanın məşhur sənətkarlarını toplamışdı. Onların arasında Hüseyn Ərəblinski də var idi. Əfsuslar olsun ki, biz bu şəxsiyyətin adını çox tez-tez eşitmirik. Halbuki onun gördüyü işlərə görə, Azərbaycançılıq və Turançılıq məfkurəsinə görə o hədsiz dərəcədə çox adı səslənməlidir. Bu il, 2014-cü ildə Həbib bəyin 150 yaşı tamam olur.